İlk öncə çıxış edən baş pediatr Aynur Həsənova vurğuladı ki, süd xərçəngi xəstəliyi xərçəng xəstəliyinin bir növüdür. Əsas etibarı ilə qadınlarda təsadüf edilir. Süd vəzisi xərçəngləri digər orqanların xərçənglərinə nisbətən çox yavaş inkişaf edir. Bir hüceyrənin idarədən çıxaraq 1 santimetr 3 ölçülüyündə bir kütlə yaratması süd vəzisi üçün 7-10 il deməkdir. Bu səbəbdən illik düzənlə müayinələr erkən diaqnoz və müalicə deməkdir. Yəni həyatınızı qurtara bilər. Süt vəzi xərçənginin müalicəsində müvəffəqiyyət şansı və bu xəstəliyin sağalmasının əsas şərti erkən diaqnostdur. Olduğu zaman belə mamoqrafiyada görülə bilər. Buna baxmayaraq xəstəliyin tamamilə sağalma ehtimalı hələ də var. Buna görə də davamlı mamoqrafiyalar, ultrasəs müayinəsi və həkim müayinəsinə gəlməkdən başqa hər qadının öz süd vəzisi haqqında məlumatının olması da çox vacibdir. Daha sonra çıxış edən Milli Onkologiya Mərkəzinə mamaloq həkimi Elgül Əskərova və ultrasəs həkim Gülşən Ağayev vurguladılar ki, süd vəzisi xərçənginin erkən diaqnostikası üçün istifadə olunan əsas metodlar ultrasəs müayinəsi və mamoqrafiyadır. Mamoqrafiyada şübhəli kütlə və ya sahə tapıldığı zaman kütlənin vəziyyətinə görə iynə biopsiyası və ya cərrahi biopsiya həyata keçirilir. Xərçəngin diaqnostikası üçün istifadə edilən metodlardan ən vacib olanı öz-özünü müayinə metodlarıdır. Yəni qadınların özlərini müayinə etməsi və ya xəstəlik riskinə qarşı testlə səkin müayinəsinə gəlməsidir. Mamoqrafiya müayinəsi süd vəzi xərçəngi baxımından heç bir risk faktoru və şikayəti olmayan hər il süd vəzi müayinəsinin nəticəsi normal olan qadınlara nizamlı olaraq aparılmalıdır. Bildirildi ki, nizamlı olaraq aparılan mamoqrafiya müayinəsi xəstənin həyatını qurtarır və cəmiyyətdəki süd vəzi çəngi səbəbiylə yaranan ölüm səviyyəsini aşağı salır. Gülbahar Ülkər Firuzad Gözəlov Dünya TV